Yanvarın 30-da Ağdamda fəaliyyətə başlayan Rusiya-Türkiyə Birgə Monitorinq Mərkəzinin heyəti atəşkəsi nəzarət edir. Rus hərbiçiləri Forpost və Orlan 10 pilotsuz uçuş aparatlarından istifadə edərək atəşkəs rejiminin monitoringini həyata keçirirlər. Mərkəzin növbəçiləri əldə olunmuş razılaşmaların pozulması barədə məlumatları yoxlayır. Dağlı Qarabağ münaqişəsi tərəflərinin əldə olunmuş razılaşmalara əməl edilməməsi ilə bağlı məsələlər və ya problemlərlə bağlı şikayətə baxırlar. 2021-ci il yanvarın 26-sında Sokar və Palmali arasında mövcud mübahisə üzrə ikinci arbitraj qərarı açıqlanıb. Bu barədə Dövlət Neft Şirkəti məlumat yayıb. Qərar London Dəniz Arbitrləri Asosiasiyasının şərtləri altında Sokar qrupunun lehinə verilib. Məhkəmə işində təxminən 63 milyon ABŞ dolları məbləğində zərərin Palmali və Mübariz Mənsimov tərəfindən ödənilməsi barədə qərar çıxarılıb. Qeyd edilən məbləğə həmçinin zərər məbləği, faizlər və hüquqi xərclər də daxildir. Bu məhkəmə işində də Palmalinin çox milyonlu qarşılıqlı iddiası bütünlüklə rədd edilib. Azərbaycanda son sutkada koronavirusu 152 yeni yoluxma faktı qeyd alınıb. 263 nəfər sağalıb, 3 nəfər vəfat edib.